Bu videonu sırf gənc nəsil üçün çəkirəm. Hansılarda ki, obraz formalaşmayıb. Yəni, Amerikadan gəlmə bir siyasətdir bu. O vaxtlar da siqaretin reklamına məşhur aktyorları, hətta idmançıları belə cəlb eləyirdilər. Və obraz götürəndə hər kəsin həyatda bir obrazı var. Bu siqaret çəkib nəsə dərin, mənalı görünmək filan bu normal bir obraz deyil. Həyat mimikriyadır. İdmançılara baxın, sağlam həyat tərzi keçirənlərə baxın. Siqaret ən böyük narkotikdir. Sizə elə gələ bilər ki, bu sizin öz obrazınızdır. Amma əslində isə siz onu hardasa görmüsünüz. Hansısa Krutoy Amerikan filmində və yaxud da ki, kimisə görmüsünüz ki, siqaret çəkir və məğrur baxışlarla baxır belə. Yenə deyirəm, bu gənc nəsilə aiddir. Bu sizin öz düşüncünüz deyil. Bu normal bir şey deyil. Siz idmançı və sağlam görünsəniz, daha yaxşı olarsınız. Bu mimikriyadır. Siz bunu filmdən və yaxud da ki, ətrafda olan, hansısa o obrazda olan adamdan götürüb, Allah, mən qorxmuram demək, əmidən, dayıdan, xala oğlundan ki, belə olmaq lazımdır. Bu normal bir şey deyil. İdmançı olun, sağlam olun. Bu qədər.